Herkese salam. Bugün Dövlət İmtihan Mərkəzinin 9-cu sinif buraxılış imtihanı üçün təqdim etdiyi nümunə testləri işləyəcəyik riyaziyyatdan. Yəni imtihan testləri bu tipdə ola bilər. İndi birinci testimizdən başlayaq. 3-də 2 hissəsi 24 olan, ümid edirəm buradan görünür, 3-də 2 hissəsi 24 olan ədədin 4-də 3 hissəsini tapın. Yəni biz ilk öncə 3-də 2 hissəsi 24 olan ədədi tapacağıq. Bilirik ki, hissəsinə görə ədədi tapmaq üçün ədədi hissə göstərən kəsirə bölürük. Yəni, birinci yazım. İlk olaraq 24-ü, yəni daha düz 3-də 2 hissəsi 24 olan ədədi tapırıq. 24-ü bölürük 3-də 2-yə. Bilirik ki, ədədi kəsirə böldükdə birinci ədədimiz olduğu kimi saxlayıb, kəsiri tərsinə çevirib və hasilini yazırıq. Yəni, 24 vurulsun 2-də 3 yazacaq. 24 ilə 2 ixtisar gedir 12, 12 ilə 3, 36. Deməli, ədədimiz 36 imiş. İndi biz 36-nın 4-də 3 hissəsini tapırıq. Ədədin hissəsini tapdıqda ədədi hissə göstərən kəsirə vururuq. 36 vurulsun 4-də 3 və 36 ilə 4-də ixtisar gedərək qalır 9, 9 vurulsun 3-də edir 27. Deməli, ədədimiz 27 imiş. Daha düz ədədimiz 36-dır, 36-nın 4-də 3 hissəsini tapdıq ki, 27-dir. Cavab A bəndi. Bu testlərin çalışacağım aşağıda PDF olaraq linkini əlavə edim. Yəni oradan birbaşa baxa bilərsiniz. Sonra keçirəm ikinciyə. Tənasübün kənar hədlərinin hasili 8, orta hədlərin hasilinin cəmi orta hədlərin cəmi isə 7-dir. Aha, keçirik ikincidə. Bir daha təkrar oxuyum. Tənasübün kənar hədlərinin hasili 8, orta hədlərinin cəmi isə 7-dir. Bu tənasübün orta hədlərindən 2 vahid böyük olan ədədlərin hasilini tapın. Biz tənasübün əsas xassəsini bilirik ki, yəni A böl B və C böl D kimi. Biz tənasübü təqdim etsək. Burada kənar hədlər A ilə D-dir, B ilə C isə orta hədlərdir. Yəni A vur D-nin hasili B vur C-nin hasilinə bərabərdir. Bu isə tənasübün əsas xassəsidir ki, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Və bizdə kənar hədlərin hasilinin 8 olduğu deyilir. Onda deməli, orta hədlərin hasili də 8-dir. Bunlar bir-birinə bərabərdir. Yəni, bu bizə lazım olacaq, burada dursun. Sonra, və deyir ki, orta hədlərinin cəmi 7-dir. Yəni, orta hədlər B üstə gəl, C də həm də 7-yə bərabərdir. Və sonra bizə deyir, bu tənasübün orta hədlərindən, orta hədlər hansılardır? B və C. Orta hədlərindən 2 vahid böyük olan ədədlərin hasilini tapın. Yəni, B-dən 2 vahid böyük olan ədəd B üstə gəl, C-dir. B üstə gəl 2-dir. Və C-dən 2 vahid böyük olan ədəd C üstə gəl 2-dir. Bunların hansılarını tapın. İndi bunu buraq sadələşdirək, mötərizələr açaq. B vur C, B, C olacaq. 2, B olacaq. 2, üstə gəl 2, C olacaq. Və üstə gəl 4 olacaq. Bərabər olaraq yazaq. B, C, üstə gəl. Buradan 2-nin mötərizə xaricinə çıxarsaq, B üstə gəl C qalacaq. Burada üstə gəl 4. İndi baxaq. Bizdə B vur C 8 idi. Yəni yuxarı tapmışıq onu 8. Sonra B üstə gəl C isə 7-dir. Bu hissə isə 7-dir. Üstə gəl 2 vur 7. Üstə gəl 4. Deməli cavabımız edəcək 8 üstə gəl 14 və üstə gəl aha düz yazdıq 4. 18 cavab edəcək 26. İndi baxaq 3-cü tapşırığa. Ədəd oxunda A ədədindən 4 vahid məsafədə yerləşən ədədlərin fərqinin modulunu tapın. Bunu əvvəlcə belə deyək. A ədədindən 4 vahid solda və 4 vahid sağda yerləşən ədədlər ola bilər. Yəni, əgər bizə desəydi ki, A ədədindən 4 vahid kiçik məsafədə isə 4 vahid solda yerləşən ədədi tapacaq və bu olacaq A çıxılsın 4. Əgər 4 vahid sağda və yaxud 4 vahid böyük ədədi tapın desə, bu olacaq A üstə gəl 4 ki, A ədədindən sağda yerləşir. Yəni, bu hər iki halda mümkündür. Ancaq burada deyir ki, A ədədindən 4 vahid məsafədə. Yəni, nə kiçik, nə böyük demir. Deməli, hər ikisini tapmalıyıq və bu ədədlərin fərqinin modulunu tapın deyir. İndi biz, deməli, bax, bu ədədin və bu ədədin fərqinin modulunu A ədədindən
4% sağına yerleşen və ya 4% böyük olan ədəd A üstəgə 4. 1 yazıq. A çıxılsın 4, çıxılsın A üstəgə 4. Fərqinin modulunu deyirsə, bu cür yazıq. Bilirik ki, moduldan həmişə müsbət ədəd çıxır və yazıram. A çıxılsın 4, çıxılsın. Mötərizənin qarşısında mənfi olduğu üçün mötərizənin daxilindəki hədlərin işarəsi dəyişəcək olacaq. A çıxılsın 4. Bərabərdir. Burada görürük ki, A'lar islah olunur və modulda mənfi 8 qalır. Modulda mənfi 8-dən də bilirik, modulda mənfi olduqda da həmişə müsbət çıxır, yəni cavab olacaq müsbət 8. Burada da Y bəndi olacaq. Sonra keçək 4-cüyə. Alfa və beta uyğun tərəfləri paralel olan bucaqlardır. Alfa 40 dərəcə olarsa, betanın ala biləcək qiymətlərin fərqinin modulunu tapın. Deməli, burada nədir? Əgər biz bilirik ki, uyğun tərəfləri paralel olan bucaqlar iki müxtəlif cür olar. Eyni adlı olar və müxtəlif adlı olar. Əgər eyni adlı olarsa, əgər eyni adlı olsa, yazaq eyni adlı. Beta da bərabər olacaq 40-a. Yəni, hər ikisi iti bucaq olsa. Ancaq müxtəlif adlı olsa, adlı. Onda beta bərabər olacaq 180 çıxılsın 40-a. Bu da bərabər olacaq 140 dərəcəyə. Yəni, müxtəlif adlı olduqda bilirik ki, onların cəmi 180 dərəcəyə bərabərdir. İndi buradan bizə deyir ki, ala biləcək qiymətlərin fərqinin modulunu tapın. Yəni, 140 çıxılsın 40 modulda. Bu da bərabər modulda 100, buradan da alınır 100. Yəni, müsbət çıxır. Cavab baxaq, sevəndi 100 dərəcə. Sonra gecə 5-ciyə yazaq. Belə qoyum, belə ki görünər. 5-ciyə baxaq. Deməli, çox ədli verilib. Çox ədlinin sərbəst həddi mənfi 12-dir. Bu çox ədlinin əmsallarının cəminin kiçik qiymətini tapın. A isə parametrdir. Yazaq. Çox ədlimizi yazaq. Gəlin, bunu da yazaq. Yazıram 5-ci. X kvadrat üstə gəl 2x çıxıq A, x üstə gəl 3A. Burada nə edirik? İndi biz bunları mötərizələri açırıq. Yəni, bir-birinin hasilini tapıb daha sadə şəkli gətiririk. İndi baxaq, x kvadratı vur x edəcək x kubu üstə gəl 3A, x kvadrat. Üstə gəl 2x kvadrat. Üstə gəl 6A, 2 və çıx A, 2, çıx 3A kvadrat. Buradan göründü ki, sərbəst həddimiz hansıdır? Yəni, bu belə yazaq. Mənfi 3A kvadratının sərbəst həddi. Biz indi A parametrini tapsaq, sonra bunları, əmsallarını tapmaq asandır. Yazaq. Mənfi 3A kvadratı bərabərdir mənfi 12. Çünki bizə deyir ki, sərbəst hədd mənfi 12-dir. Sonra 3A kvadratı bərabərdir 12-yə, A kvadratı bərabərdir 4-ə, A da bərabərdir plus minus 2-yə. Yəni, mənfi və müsbət 2-yə bərabərdir. Ancaq bizdə deyir ki, bu çox ədlinin əmsalları cəminin ən kiçik qiymətini tapın. Yəni, kiçik olan qiymət. Ona görə biz A-nı mənfi 2 qəbul edəcəyik. Yəni, müsbət 2 qiymətini yox, mənfi 2 qiymətini götürəcək ki, biraz kiçik ədəd alıq. Və buradan bərabər qoyuram, yəni bunun gerisini yazacağım. Burada sadəcə izah olunmalı oldu bu anı tapmaq üçün. Belə yazaq. X kubu, biz burada baxırıq ki, x kvadratı, x kvadratı. X kvadratını mötərizə xaricinə çıxarsam, gəlin birinci mötərizəni yazaq sonra. 2A üstə gəl 2 olacaq. Daha düzü 3A üstə gəl 2 və x kvadratı. Bu olur, x kvadratının əmsalı, baxın, bu olur. Sonra üstə gəl 6AX-dən də, AX-da qalır 5 A, 2. Burada yazaq 12. Bərabərdir indi. X kubunun əmsalı 1-dir. Bizə əmsalların cəmi lazımdır. Bəs burada yerinə mənfi 2 yazsaq A-nın. Mənfi 6 üstə gəl ki, edəcək mənfi 4. Burada A-nın yerinə mənfi 2 yazsaq edəcək mənfi 10. Sonra üstə gəl mənfi 12. Baxaq, burada edir mənfi 26. 1 üstə gəl mənfi 26. Bu da bərabər edəcək. Mənfi 25-ə. Cavab, bir dəqiqə tapaq. Mənfi 25 B-dəndir.
Sonra 6-cıya baxaq. 9 x üstü 4 çıxılsın 9 x kvadratı çıxılsın 4 y kvadratı çıxılsın 12 x y. Çox ədlisini vuruqlara ayır. Nə edirik burada? Gəlin bunu olduğu kimi saxlayaq və yerdə qalanları bir qruplaşdıraq. Yerdə qalan hədləri. Yazıram 9 x-in üstü 4. Çıxılsın, mötərizə açım. Mötərizənin qarşısında mənfi yazdığım üçün mötərizə daxilindəki hədlərin işarələrini dəyişəcək. 9 x kvadratı üstə gəlin. Gəl yerini dəyişək. Burada yazaq 12 x y. Toplanan yani yerini dəyişirik. Üstə gəl 4 y-in kvadratı. Bərabərdir. Buradan baxdıq ki, bu iki ifadənin cəminin kvadratının açılışıdır. Bunu gəlin yazaq 3x kvadratının kvadratı kimi və bu da birincinin kvadratı, üstə gəl birinci ilə ikincinin hasilinin iki misli, üstə gəl ikincinin kvadratı kimi göstərilir. Ona görə bu olacaq 3x üstə gəl 2y-in. Həqiqətən də 3x-i 2y-ə vurduqda 6xy, onu da 2-ə vurduqda 12xy edir kvadrat. Bərabərdir. İndi buradan da kvadratlar fərqi kimi yazsaq, olur 3x kvadratı çıxılsın, 3, 2 üstə gəl 2y və 3x kvadratı üstə gəl 3, 2 üstə gəl 2y. Bərabərdir. Yazaq indi. Sonra 3x kvadratı mötərizəni açsaq qarşısına mənfidir, işarələr dəyişəcək. 3x çıxılsın 2y olacaq və 3x kvadratı üstə gəl 3x üstə gəl 2y olacaq və bunda vuruqlara ayrılmış oluruq. Burada isə cavab C variantına uyğun gəlir. Sonra keçək 7-ciyə baxaq. İndi 7-cidə verilən ifadəni yazaq. Belədir, 7-ci yazdım. 2a çıxılsın 2b-nin kvadratı üstə gəl. A çıx b-nin kubu 16b çıxılsın 16a kvadrat çıxılsın 4b çıx 4a-nın kubu. Burada sadələşdirmə tələb olunur. İlk öncə ağla gələn yəqin ki, mötərizələri açıb ifadələri o cür sadələşdirmək. Ancaq bunun daha fərqli bir yolunu göstərəcəm. Belə deyək. Bu 2a çıxılsın 2b. 2b-nin kvadratı. Bu o deməkdir ki, bu o deməkdir ki, 2a çıxılsın 2b, vurulsun 2a çıxılsın 2b. Yəni 2a çıxılsın 2b-dən 2 dənə hasili. Bu demək. Buradan da biz hər birindən 2-ni mötərizə xaricindən çıxarsam a çıx b qalır və buradan da yenə 2-ni mötərizə xaricindən çıxarsam a çıx b qalır. Həqiqətən görünür ki, 4 vurulsun bunlar da hasilidir. A çıx b-nin kvadratıdır. 4 çıxılsın 4 vurulsun a çıx b-nin kvadratı. Yəni yekunda əgər biz buradan 2-ni mötərizə xaricindən çıxarmaq istəsək, onu kvadrata yüksəldib o cür çıxarmalıyıq. Əks halda olmaz, səhv olar. Ona görə də buradan 2-ni mötərizə xaricinə çıxarsa, yazacağım. 4a çıx b kvadratı üstə gəl a çıx b-nin kubu. Və aşağıdan 16-nın burada mötərizənin kvadratı olduğu üçün 16-da mötərizə xaricinə çıxardıqda biz kvadrat kimi çıxaracaq. Yəni 256-nı 6 B çıx A-nın kvadratı çıxılsın. Buradan 4-ü kubu kimi çıxaraq 64. B çıx A. İndi baxaq sonra nə edə bilərik. Buradan da A kvadratı, A çıx B-nin kvadratını mötərizə xaricinə çıxaraq. A çıx B-nin kvadratını mötərizə xaricinə çıxarsaq, burada qalır 4, üstə gəl A çıx B. Buradan 64 64 b çıx a-nın kvadratı. 64 b çıx a-nın kvadratını mötərizə xaricindən çıxardım. Burada qalacaq. Deməli 4 bir dəqiqə. Aha, burada qalır. 4 necə göstərim? Ha, 4, aha, burada 4 b çıx b çıx a çıxdı. 4 çıxılsın b çıx a.
Çünki buradan 64 çıxdı. B çıx A qaldı. Bərabərdir. Sonra burada belə olur. Yuxarı yazıq A çıx B'nin kvadratı. 4 üstə gəl A çıx B. Bu olduğu kimi qalsın. Aşağıda isə biz B çıx A'nın kvadratını A çıx B'nin kvadratı kimi yaza bilərik. Çünki kvadrat olduğuna görə mənfi də olsa, müsbət də olsa həmişə elə cavab eyni alınır. Yazıram 64 A çıx B'nin kvadratı. Bunu yaza bilərim. Bəs burada B çıx A'nı A çıx B yazmaq üçün qarşısına mənfi çıxaracaq. Bu da olacaq 4 üstə gəl A çıx B. Gördüyümüz kimi yuxarıdan aşağıda, yəni məxrəc və sürətdə dəyişənlər demək olar ki, eyniləşdi və biz bunları ixtisar apara bildik. Yerdə qaldı 64-də 1. Cavabımız isə edir. D bəndi 64-də 1. Sonra indi baxaq 8-ci. Səkizincidə bizə ifadə verilib və bunu sadələşdirmək tələb olunur. Kök altında, yəni bunu yazaq 8. Kök altında 8, kök altında 8, üstə gəl 4, kök altında 3. Üstə gəl 4, kök altında 6, üstə gəl kök altında 2. İndi bunu belə yazaq. Kök altında 8. 2-ni burada 4-ü belə yazalım. 2 vur 2, kök altında 3. Niyə belə yazdığımı indi izah edəcəm. Üstə gəl 4, kök altında 6, üstə gəl kök altında 2. Bərabərdə yazacağım ardını. Bəs bunu niyə belə yazdıq? Belə bir qaydamız vardı bizim. Kök altında A, üstə gəl kök altında B. Əgər burada A, A deməli M vur N olsa, B isə daha düz M üstə gəl N olsa, B isə M vur N olsa. Yəni, A-nı iki ədədin cəmi kimi göstərə bilsək və B-ni də iki qat radikallardır bunlar. Burada B-ni isə həmin ədədlərin hasili kimi göstərə bilsək, onda belə yazırdıq. Kök altında M. Üstə gəl, əgər burada üstə gəlməlisiniz, üstə gəl yazıram, kök altında en. Əgər çıxma olsa, burada çıxma yazacaq. Yəni, bu cür yaza bilərik. İndi baxaq burada. Mən bu cür yazsam, kök altında 8, üstə gəl 2. 2-ni də burada 1 vuruq 2-ni də. Kök altının, kökün daxilinə kvadratı yüksəldib salmalıyam. Yəni, 4 vurulsun, 3 yaza bilərim. Aha. Və üstə gəl 4. Kök altında 6, üstə gəl kök altında 2. Bərabərdir. İndi 8, üstə gəl 2, kök altında 12. 8-i 2 üstə, 6 üstə gəl 2 yaza bilərim. Doğrudur. 12-ni isə 6 vur 2, hasili kimi yaza bilərik. Yəni, baxın, bu düstura gəldi, çıxdı. M-imiz 6 olacaq, N-imiz də 2 olacaq. Və üstə gəl, bunu da olduğu kimi yazaq. Kök altında 6, üstə gəl, kök altında 2. Sizə bunu qoşmasından vura bilərdik. İndi tam yazaq, indi növbət dəfə. Deməli, biz onda bu iki qat radikal, yəni bu ifadəni neyinirik? Yazıram kök altında 6, üstə gəl, kök altında 2 və üstə gələk. Deməli, biz burada da irrasionallıqdan azad etmək üçün məxrəci vuracaq qoşmasına. Kök altında 2 vurulsun, kök altında 6 çıxılsın, kök altında 2. Və 4 vurulsun, kök altında 6 çıxılsın, kök altında 2. Hər tərəfi qoşmasına vurdum. Bərabərdir. İndi belə olacaq. Burada kök altında 6, belə yazın bunun açılışını. Elə bil ki, bir dəfə fərqi bir dəfə cəmi olduğu üçün kök altında 6-nın kvadratı çıxılsın, kök altında 2-nin kvadratı olur. Açılışıb. Burada da kök altında 6-nın kvadratı 6 çıxılsın 2. Burada 4 qalır. Yekunda kök altında 6 üstə gəl kök altında 2. Üstə gəl 4 vurulsun. Kök altında 6 çıxılsın kök altında 2. Aşağıda da 6 çıxılsın 2. 4. 4-ləri xisar getdi. Və kök altında 6 üstə gəl kök altında 2. Üstə gəl kök altında 6 çıxılsın kök altında 2. Kök altında 2-lər mənfi müsbət olduğu üçün islah olundu.
Qaldı 2 kök altında 6. Cavabımız isə B bəndir. İndi isə baxaq 9-cu tapşırığımıza. 2 tərəfi 6 və 12. Daha doğrusu 2 tərəfi 6 cm və 12 cm olan bərabər yanlı üst bucağın perimetrini tapın. Belə olduqda, yəni bu şərtdə verildikdə bu qaydayla, siz ilk növbədə tapmalısınız ki, yan tərəf olan hansıdır? Və bunu hansı qaydayla? 3 bucaq bərabərsizliyi qaydasından tapırıq. Biz bilirik ki, 3 bucağın bir tərəfinin, bir tərəfi digər 2 tərəfinin cəmindən kiçik, fərqindən isə böyük olmalı. İndi birinci halda 6, 6, 12 götürək. Yəni təsəvvür edək ki, yan tərəflər 6-6, oturacaq isə 12-dir. Bəs belə halda olduq, mümkün olurmu? Baxaq. Deməli, 12, 6 çıxı 6-dan böyük olmalıdır. Bəli, ancaq 6 üstə gəl 6-dan kiçik olmalıdır. Bu şərt ödənmir. Yəni, 6 üstə gəl 6-dan kiçik olmadığına görə 12, yəni 6-6, 12 olmaz. Onda deməli, ikinci hal mümkündür. 12 və 6. Yəni, oturacaq 6 olsun. Yan tərəflər isə 12, 12, oturacaqsa 6. Bu halda, yəni istəsək yoxlaya bilərik, 6-nı qoyaraq, baxarıq belə, 12 çıx 12-dən böyükdür. Bəli, bəs 12 üstə gələ 12-dən, bəli, 24-dədir, 24-dən də kiçikdir, deməli bu halda ola bilər. İndi, belə olduqda bizə 3 bucağın perimetrini tapmaq tələb olunur. Perimetr də bərabərdir, 12 üstə gələ, 12 üstə gələ, 6 cavab edir, 30. 30 cm Y variantı. Sonra keçək 10-cu tapışırığımıza baxaq. 2x üstə gəl 3y bərabərdir 13. 7x çıxılsın 4y bərabərdir 2. Tənliklər sisteminin x üstə gəl y cəmini tapın. Tənliklər sistemində deməli hansı üsulu tətbiq edə bilərik? Əvəz etmə üsulu olmaz. Olmaz toplama üsulunu tətbiq edək. Bunun üçün də nə edirik? Deməli, eyni bir mənfi ya bir müsbət eyni əmsalı gətiririk dəyişənlərdən birini. Topluyuruq, bir dəyişəni yox edirik, yerdə qalan dəyişəni, bir dəyişəni tənliyə gətiririk də belə deyək. İndi burada biz əgər yuxarını 4-ə vursaq, yuxarıdakı tənliyi, aşağıdakı tənliyi də 3-ə vursaq, y-lər yox olacaq. Yəni, y-dən azad olacaq və bir dəyişənli tənlik alına düşəcək. Baxaq, 4-ə vurduq edəcək 8x üstə gəl 12y bərabərdir. 13-ü də 4-ə vuracaq edəcək 52. Aşağıda isə 3-ə vuruq 21x çıxılsın 12y bərabərdir 6-ya. Tərəf-tərəfə toplayaq. Yəni, toplama sonunu indi tətbiq edirik. Tərəf-tərəfə toplayaq. Baxaq. 8x-də 21x edəcək 29x. 12y-lə mənfi 12y cəm edəcək 0, yəni y yox olacaq. Yəni, bir dəyişəni tənliyə alına düşür. 52-nin üstünə də 6 gəlir edəcək 58. 29x bərabərdir 58, burdan x-imiz bərabərdir 58, burdan 29, burda düşür 2. Deməli, x-imiz 2-dir. Bir dəyişəni tapdıqsa, digər dəyişəni tapmaq asandır. Burada istədiyimiz yerdə yerinə yazsaq, taparıq. Məsələn, gəlinə birinci tənlikdə yazaq, 2 vur x, üstə gəl 3y, bərabərdir 13. X-in yerinə 2 yazaram, gəlinə burada yazaq, x-in yerinə 2 yazdım. 4 üstə gəl 3y, bərabərdir 13. 3y-imiz də bərabərdir 13 çıxılsın 4, 9. Y-imiz də bərabərdir 3-ə. Və x-y cəmini soruşurdu bizdən. Burada da 2 üstə gəl 3 bərabər edəcək 5-ə. Cavab 10-cu da Y bəndi. İndi isə baxaq 11-ci çalışmamıza. 2 çıxılsın kök altında 5. X böyüklükən yazım. 2 çıx, kök altında 5. 2 böyükdür, kök altında 20 çıxılsın 4. Bərabərsizliyin ən böyük tam həllini tapın. Burada nə edirik? Birinci baxırıq ki, baxın bu ifadəyə. Çünki biz bu ifadəyə bölməliyik. Yəni, vurma olduğu üçün burada böləcəyik. Ancaq bu ifadənin mənfi müsbət olduğuna baxmalıyıq ki, biz böldükdə işarəni dəyişəcək yoxsa yox. 2 çıxılsın kök altına 5. 2-ni biz kök altına 4 kimi yazaq. Kök altına 4, kök altına 5-dən kiçik olduğuna görə bu ifadə mənfidir. Ona görə biz bu, belə deyim, 2
yazmalıyıq. Kök altında 20 çıxılsın 4, bölünsün 2 çıxılsın kök altında 5 şəklində yazmalıyıq. Bu zaman böldükdə mənfi ədədə böldüyümüz üçün işarəni dəyişəcək əksinə. Yəni böyükdə kiçik yazacaq. İndi baxaq. Buradan aşağıda yazım x kiçikdir. Kök altında 20-ni yazarım 2 kök altında 5. Çıxılsın 4. Aşağıda 2 çıxılsın kök altında 5. Və x kiçikdir yenidən. 2-ni mötərizə xaricinə çıxarsaq 2 kök altında 5 çıxılsın 2 olacaq. Kök altında 5 çıxılsın 2. Biz məxrəcdəki ifadənin də kök altında 1 çıxılsın 2 yazmaq üçün qarşısına mənfi çıxardırıq. Mənfi kök altında 1 çıxılsın 2. Yəni yekunda belə olur. X kiçikdir. Yekunda olur ki, x kiçikdir. Bunlar ixtisar edir. Mənfi 2 qalır. Mənfi 2-dən. X də mənfi 2-dən kiçik olanda bizə deyir ki, ən böyük tam həllini tapın. Mənfi 2-dən kiçik olan ən böyük tam ədəd mənfi 3-dür. Cavab B bəndir. Sonra 12-yə baxaq indi. Y bərabərdir. X kvadrat çıxılsın 8, x üstə gəl 21. Parabolasının təpə nöqtəsinin koordinatlarının cəmini tapın. Koordinatları cəmini tapın. İndi baxaq. 12-ci də. Burada nə edirik? Tam kvadrata ayrım üsulundan, yəni tənliyimizi y bərabərdir. X çıxılsın n kvadratı üstə gəl n. Baxın, bu şəkildə gətirsək, biz təpə nöqtələrinin koordinatlarını yaza bilərik. İndi baxaq, bunu nə cür yazıram? Belə yazaq. Y bərabərdir. X kvadratı birincinin ikinciyə vurulma hasilinin 2 misli kimi 8x-i. Bu zaman nə olur? Bölürük 2-yə, düşür 4. Deməli, biri x-sə, biri x-sə, biri də deməli 4 olacaq. 4 də 4-ün kvadratı da olacaq 16. Yəni yazıram 8x üstə gəl 16, çıx 16 da yazıram. Buranın tam kvadrata ayırdım. Çıx 16 da yazıram ki, yəni bu 16 yoxdur. Yəni, çıx 16 yazıb, bunu demək olar ki, həm əlavə etmiş olaram, həm çıxmış olaram. Heç bir tənlikdə, heç bir dəyişiklik olmuyor. Və üstə gəl 21 tənliyin özündədir. Yazıram, y-də bərabərdir onda. Burada tam kvadratı artığımız üçün olacaq x çıxılsın 4-ün kvadratı. Mənfi 16 üstə gəl 21-imizdə edəcək müsbət 5. Gəldik bu hala. Burada n bərabərdir 4-ə, n də bərabərdir 5-ə. Tənlikdə bura mənfi olduğu üçün biz burada n-i müsbət olaraq götürürük. Tənlikdə mənfi olduğuna görə. Elə burada da əgər üstə gəlmə olsaydı mənfi 4 götürəcək. Deməli, təpə nöqtələrinin koordinatı 4 və 5-dir. Onda təpə nöqtələrinin koordinatları cəmi də edəcək 9. Sonra cavab burada 9, 12-də deməli A bəndi. Sonra keçək 13-cüyə. Hipotenuzu 17 cm, katetlərindən biri 8 cm olan düz bucaqlı bucağın sahəsini tapın. Yazıram 13. İstəsək düz bucaqlı bucağı çəkərik. Bura 17-dir. Katetlərindən biri 8-dirsə, digər x-in optik katetini tapmaq üçün kök altında 17-nin kvadratı çıxılsın 8-in kvadratı. Yəni kök altında 289 çıxılsın 64 da bərabərdir kök altında 225. Bu da 15. Deməli digər katetimiz 15-miş. Onda S üç bucaq bərabərdir. Katetlər hasilinin yarısına bərabərdir. 15 vurulsun 8 bölünsün 2. Deməli, bu deyilir 15-i 8-ə vurduqda 120, 2-ə böldükdə də cavab düşür 60, cavab da Y bəndə olur. Sonra keçək 14-cüyə. Aha, 14-cü əslində mürəkkəb deyil, yəni çətin deyil, biraz mürəkkəbdir, ancaq çətin deyil. Diaqramda verilmiş ABC və D parametrlərinin qiymətinə əsasən tənliklərin köklərinin sayına uyğun bəndi tapın. Gəlin elə belə. Baxaq ki, birinci tənliyimiz A çıx B görünür yəqin. A çıx B, x bərabərdir, C çıx D-dir.
Yazım buradan. Buradan yazaq. 14-cü. Birinci tənliyimiz A çıx B x bərabərdir C çıx D. Baxaq bunun həllini araşdıraq. Baxın, burada A 60'dır. Burada yazım A bərabərdir 60. B də bərabərdir 60. C də bərabərdir 60. Ancaq D 90'dan böyükdür. D-ni də təxmini olaraq, məsələn, götürək 100. 90'dan böyük 100 də götürə bilərik, 95 də götürə bilərik. İstədiyimiz ədəd götürə bilərik, amma 100 götürək yuvarlaq olaraq. 100 götürdük. İndi baxaq. Bu tənliyin həllinin olub olmadığını araşdırmaq lazımdır. A-mız 60'dır, B-mız 60'dır. A çıx B-dir 0. Bəs C də 60'dır, ancaq D 100'dür. 1 olur deməli. 0 vurulsun x bərabərdir mənfi 40. Bu hal mümkün deyil. Çünki istənilən ədədi 0-a vurduqda cavab 0 olmalıdır. Deməli, birinci tənliyin kökü yoxdur. Yoxdur. Sonra keçirik ikinci tənliyə baxaq. İkinci tənlikdə isə belədir. A çıx D, x bərabərdir D çıx D. A çıx D olacaq mənfi 40. Vurulsun x bərabərdir 0-a. Burada yeganə həlli var. Yəni, mənfi 40-ı ancaq 0-a vurduqda 0 edir. Bunun birinci tənliyin, ikinci tənliyin yeganə həlli var. Var. O da 0-dır. Üçüncü tənlikdə isə, baxıram, belədir üçüncü tənliyimiz. B çıx S, x bərabərdir S çıx A. B çıx S-miz edəcək, S-miz də 60-dır, B-miz də 60-dır. B çıx S edəcək 0. 0 vurulsun, x bərabərdir. S-miz də 60-dır, A-miz də 60-dır, o da edəcək 0-a. Burada sonsuz sayda həlli var. Niyə? Çünki x-in yerinə istənilən də qoyduqda sonsuz sayda həll. Yəni, istənilən ədədi 0-a vurduqda 0 edir. Sonsuz sayda da həlli var. Bu da düşür A bəndinə uyğun. Sonra keçirik 15-ə. 15-ci də nə deyir? A, 2, 2, B, C. Ədədlər sırasının modası 3 olarsa, ədədi ortanı tapın. Bilirik ki, moda nədir? Moda ən çox təkrarlanandır. Burada baxırıq ki, 2, 2. Elə 2 dənə 2-miz var. Əgər 3-dən də 2 dənə, çünki modası deyil 3-dür. Deməli, ən çox təkrarlanan 3 olmalıdır. 2-dən 2 dənədirsə, 3-dən də 3 dənə olacaq ki, 2-ni keçsin. Yəni, 2-dən çox olsun sayı. O zaman moda 3 olsun. Əgər burada 1 dənə 3 olsa, moda 3 olmayacaq. Onda deməli, bir olur. A bərabərdir B-yə, o da bərabərdir C-yə, o da bərabərdir 3-ə. Hər 3-ü 3-dür. Ki, modası 3 olar. Və bu zaman belə alınır. 3, 2, 2, 3, 3. Bu ədədlərin ədəd ortasını tapın. Ədəd ortasını tapdıqda toplayırıq, bildiyimiz kimi, bölürük sayına, yəni 5-ə. Deməli, bu da edir 4, 6, 13. 13 bölünsün 5, 13-ü 5-ə bölübdə düşür 2, tam onda 6. Cavab da D variantı. Sonra keçirik 16-ya. İndi baxaq 16-cı tapşırığımıza. M və M nöqtələri tərəfləri 6 cm olan tərəf 6 cm olan 2 kongruent kvadratın diaqonallarının kəsişmə nöqtəsidir. Yəni, bunu belə yaza bilərəm. Baxın, buradan bir diaqonal keçir. Buradan da bir diaqonal keçir. Və bunun da diaqonallarının kəsişmə nöqtəsidir. Yəni, bunu çəkib, buradan da birini çəkib daha qarmaşıq etmək istəmirəm bir şəkildə. Bunların diaqonallarının kəsişmə nöqtəsidir. Bu belə. Və bizdən sonra deyir, təpə nöqtələri A, B, C və D nöqtələrində olan 4 bucaqlının perimetrini tapın. Yəni, burada nə bir 4 bucaqlı yaranır və bizdən bu 4 bucaqlının perimetrini tapmaq tələb olunur. İndi bunu belə şəkli çəkin, üstündə göstərəcəm. Biz bilirik ki, tərəfi 6 cm-dirsə, diaqonalı nə qədərdir? 6 kök altında 2. Burada 6 kök altında 2-dir. Və bilirik ki, diaqonalların kəsişmə nöqtəsində yarıya bölünür. Əgər
Baxın, buradakı diaqonaldan danışıram indi. Baxın, burada. Bax, bu diaqonal. Burada kəsişirsə və onun da uzunluğu 6 kök altında 2-dirsə, kəsişmə nöqtəsində yarıya bölünürsə, burada olacaq 3 kök altında 2. Bura 3 kök altında 2-dirsə, burada 3 kök altında 2 olacaq. Və burada 3 kök altında 2 olacaq. Belə görünür ki, perimetr tapmaq üçün neynirəm? 16-cıda. Bunu belə şəkli belə saxlayayım. Əgər baxmaq istəyirsinizsə tam görün. Aha. Onu da perimetr tapmaq üçün yazıram. 3 kök altında. Bir dəqiqə bunu yazmayacağım. Perimetr tapmaq üçün 3 kök altında 2. Üstə gəl 3 kök altında 2. Üstə gəl 6 kök altında 2. Üstə gəl 6 kök altında 2. Daha dəqiq izah üçün hamısını ayrı ayrıqda yazdım. Burada da 6, 12, 15, 15, 18, 18 kök altında 2 edəcək cavabımız. Cavabımız da D bəndi olacaq. Sonra keçirik 17-ci də. 60.000 və 800.000 ədədlərin hasilini standart şəkildə yazın və tərtibini tapın. 17. Yazaq indi 600.000. Daha doğrusu 60.000 vurulsun 800.000 bərabərdir. Bunu yazıram. 6 vurulsun 10 üstü 4. Bunu da yazıram. 8 vurulsun 10 üstü 5. Bərabərdir. Alınır. 48 vurulsun 10 üstü 9. Ancaq standart şəkildə göstərmək. Standart şəkildə də deyirsə 48 olmaz. 10-dan kiçik 1-dən bölünməlidir. Yəni 4 tam 10-da 8. Biz de 10'a böldüğümüz için burada bir tane 10 vuruğunu artırdıq. Yani 10 üstü 10 olur. Ve tertibini tapın deyir diye tertibi de 10'dur. 10 da C variantına uygun gelir. Sonra keçek 17'ye. Daha düz 18'e. Burada şekil var. Yine birbirine toxunan iki çevreden birinin uzunluğu diğerinin uzunluğunun yarısına beraberdir. Baxın burada. Çevrələrin mərkəzlərinin uzunluğu 24 cm olan AB parçası üzərində olarsa, böyük çevrənin radiusunu tapın. Böyük çevrənin radiusu bir x olsun. Onun görə diametri de 2x olacaq. Burada y və y olsun. Və bizə deyir ki, AB parçasının uzunluğu da 24 cm-dir. Yəni, x üstə gəl, x üstə gəl, y üstə gəl, y bərabərdir 24. Yəni, x üstə gəl, y, yəni 2x üstə gəl, 2y olacaq. 2-ni mötərizə xaricdən çıxardıq da 24, buradan olacaq. 12. Deməli, belə. Sonra, birinin uzunluğu digərinin uzunluğunun yarısına bərabərdir. Buradan görünür ki, böyük çevrənin uzunluğunun yarısı bərabərdir kiçik çevrənin uzunluğuna. Böyük çevrənin radiusunu x götürdüksə, yazalım, böyük çevrənin radiusu x, kiçik çevrənin radiusu da y-dir. Onda böyük çevrənin radiusunu x götürmüşüksə, böyük çevrənin uzunluğu da bərabər olacaq 2πx. Və 2πx'in yarısı, yəni 2-yə bölünməsi bərabərdir kiçik çevrənin radiusuna. Buradan da, burada da bir əlaqəmiz var, bunu da unutmayaq. Və 2-lər ixtisar olunur, π-lər də ixtisar olunur. Qalır 2x də bərabərdir 2y-də. Buradan x-in qiymətini yaza bilərik yerində. Yazıram x-in yerində. 2y üstə gəl. Y bərabərdir 12. Y-imiz də bərabərdir. Yəni 3y bərabərdir 12, y-imiz də bərabərdir 4-ə. Bizdən kiçik çevrənin uzunluğunu istədiyinə görə, daha düz böyük çevrənin uzunluğunu istədiyinə görə, x-imiz də bərabərdir 2 vurulsun 4, bu da bərabərdir 8-ə. Cavab da A bəndi 8 cm. Sonra keçək 19-a baxaq. A və B çoxluqları üçün N A çoxluğu, yəni A çoxluğun elementlərinin sayı 8, B çoxluğun elementlərinin sayı isə 10-dur. Belə olarsa, yazın buradan 19. Belə olarsa, yəni yazın N A çoxluğu bərabərdir 8, N B çoxluğu bərabərdir 10. Və belə olarsa deyir N B çoxluğu çıxılsın A çoxluğu. Ən kiçik qiyməti. Bunun ən kiçik qiyməti. Əgər biz yəni B çoxluğundan A çoxluğunu
elementlerin, oxşar olan elementlerini çıxıb B çoxluğunun elementlerinin sayını tapacaq. Yəni B çıxısının A'nın sayını tapmış olacaq. Bunu deyir ən kiçik qiymətini. Əgər A çoxluğuna daxil olan bütün elementler B çoxluğuna daxildirsə, yəni A çoxluğu B çoxluğun A çoxluğu olarsa, onda B çıxısın A olacaq 10 çıxısın 8, o da bərabərdir 2 olacaq. Və deyir N A çoxluğu çıxısın B çoxluğunda ən böyük qiymətini. Əgər bunların heç bir ortaq nöqtəsi olmasa, ortaq elementi olmasa, yəni kəsişmə elementler olmasa, onda bunların sıfır olacaq da. Və ən böyük qiyməti də heç bir ortaq elementi olmasa, biz A'dan da B'ni çıxsaq onda ilə A çoxluğunun elementinin sayına bərabər olacaq. Yəni 8-ə. Və bizdən bu qiymətlərin cəmini tapın deyir. 8 üstəgəl 2 də bərabərdir 10. Yəni bunu bir daha izah edim. Biraz necə oldu? Yaxşı izah olmadı. Yəni burada deyirik ki, əgər A çoxluğu B çoxluğun A çoxluğudursa, yəni A çoxluğun bütün elementləri B çoxluğuna daxildirsə, onda B çıx A çoxluğunun elementlərinin sayı 10-dan 8 çıxırıq. Yəni ortaq olanların hamısını çıxırıq, yerdə qalır 2. Bizdən ən kiçik qiymətini soruşurdu bunu ki, ən kiçik neçə ola bilər? Ancaq deyirik ki, bunların heç bir elementi olmasa, ortaq elementi olmasa, A'dan B'ni çıxdıqda biz məcburuq ki, ortaq olanları çıxaq. Onda əgər ortaq yoxdursa, elə A'nın elementlərinin sayı olacaq. Yəni eləcə ən böyük qiymət də bu cür alınır. 800 əgər 2 də edir 10, bu da bərabərdir Y bəndinə. Yəni uyğun gəlir Y bəndinə. Sonra 20-ciyə baxaq. Deməli, üçbucaq A, B, C. Kongruentdir. Üçbucaq kongruent deyil, daha düzü oxşar. A1, B1, C1. Bunlar oxşardırlarsa və üçbucaq yazaq A, B, C və A1, B1, C1. Biraz yaxşı üçbucaq olmadı. Deyir ki, AB bərabərdir 20-yə. Burada isə AB 20-yə bərabərdir. AC bərabərdir 8. Burada 8. A1, C1 də 12-dir. Və burada X yazaq. Çünki bizdən A1, B1 tərəfini soracaq. Biz bilirik ki, oxşar üçbucaqların uyğun tərəflərinin nisbəti bir-birinə bərabərdir. Yəni, X-in 20-yə nisbəti bərabərdir 12-nin 8-ə nisbətinə. Buradan X-i tapıram ki, 20 vur 12 bölünsün. 8 olur, cavab olur 30. Yəni, B bəndir. Sonra keçirik 21-ə. 21-ə baxaq. Dəqiqə yazım. X kvadrat, üstə gəl Y kvadrat, çıx 8 X, üstə gəl 12 Y, çıx 12, bərabərdir 0. Tənliyi ilə verilmiş çevrənin radiusunu tapın. Bunlar da, yəni X-ləri və Y-ləri bir qruplaşdırıb kvadratlara ayıraq. Çünki X kvadrat, üstə gəl Y kvadrat, bərabərdir R kvadrat. Yəni bu cürdür, mərkəz koordinat başlanğıcında olan çevrənin tənliyi. Burada da X üstə gəl neçəsə ola bilər, yəni. İndi bunu sinim qarışmasın. Buradan x kvadrat çıxılsın 8x'dir. Və biz bunu tam kvadratı ayıracaq. 8x. Yəni birincinin için bunu bölürəm 2'ye düşür 4x. 4x 1'i deməli x ise o bir ise 4'dür. Onda üstə gəl 16 çıx 16 olacaq. Və üstə gəl y kvadrat, üstə gəl 12y. 12y'dir. Bölürəm 2'ye 6. Biri y'dir, biri 6'dır. Üstə gəl 36 çıx 36. Yerdə 12 qaldı. Onu da yazın. Bərabərdir 0. İndi baxıram. Bunu 1. Bunları da 1 qruplaşdırım. Nə yazıram? X kvadrat. X kvadrat yazmaq. X çıxılsın 4-ün kvadratı. Üstə gəl. Y üstə gəl 6-nın kvadratı. Yerdə qanlar yazım. Çıxım 16. Çıx 36. Çıx 12. Bərabərdir 0. Və 1 olur. X çıxılsın 4-ün kvadratı, üstə gəl, Y üstə gəl 6-nın kvadratı bərabərdir. Burada mənfi 64 alınır, bu tərəfə də keçirik 64. R kvadratına bərabər olduğu üçün R-in kvadratı bərabərdir 64. Onda R də bərabərdir 8, radius mənfi ola bilməz. Biz müsbət qiymətini götürürük. Cevab da olur A bəndi. Sonra
Gecə 22-yə baxaq. Deməli burada deyir ki 22-də. Biraz bunu yaxınlaşdıraq. 22-də deməli deyir ki x və y qarşılıqlı sadə ədədləri üçün a bərabərdir 24 x və b bərabərdir 36 y olarsa əbov a b-ni tapın. Burada belə deyim. X ilə y qarşılıqlı sadə ədədlər olduğu üçün onların əbovları 1-ə bərabərdir. Elə biz əbov 24-36-nı tapsaq bu ifadəni, yəni əbov AB-ni də tapmış oluruq. Çünki X ilə Y qarşılıqlı sadə ədədlər olduğu üçün onların əbovları ilə 1-ə bərabərdir. İndi yazaq. Yazıram 22. Əbov AB. Yəni bərabərdir. Belə yazım. Əbov 24 və 36-nı tapsam, cavabı da tapmış oluram. 24 ilə 36, çünki x ilə y qarşılıqlı sadə olan ədədlərin bilir ki, əbovu 1-ə bərabərdir. 24 ilə 36-nın əbovu isə edir 12. Yəni bu nəticə tapdıq? 24 yazaq, yəni cavab yazmaq, yazın belə, gəlin belə yazaq. 24 bərabərdir 2 vur 2 vur 2 vur 3. 36 isə bərabərdir 2 vur deməli 2 vur 3 vur 3. 4 burdan düz. 2 üstü 3 vurulsun 3 üstü 1. Buradan da 2 üstü 2 vurulsun 3 üstü 2. Deməli ortaq olanlardan qüvvəti kiçik olanları götürürük. Yəni əbov 24 36 bərabərdir 2 üstü 2 vurulsun 3 üstü 1. Bu da olur 4 vurulsun 3 cavab edir 12. Sonra 23-ü tapaq. 23-ə baxaq. 23-ə baxaq indi. Düzbucaqlı paralelepipedin müxtəlif ölçülü 3 üzünün sahələrinin cəmi 20 olarsa, onun tam səthinin sayını tap. Bilir ki, düzbucaqlı paralelepipedin ölçüləri A, B, C, yəni en uzunluq və hündürlükdür. Müxtəlif tərəfləri A, B olar bir sahəsi, B, C olar digər üzünün sahəsi və A, C olar. Yəni təpəsi olar, təpəsinin sahəsi olar və bir oturacağı bir də yan tərəf, belə deyək. Bunların tapdıq. Deməli, bunların cəmi deyil, 20 olarsa tam səthinin sahəsinin. S tam da bərabərdir. 2AB, üstə gəl 2BC, üstə gəl 2AC. Bərabərdir. Metrcəyin qarşısına 2-ni çıxarsan, AB, üstə gəl BC, üstə gəl AC. Bilirik ki, bu ifadənin qiyməti 20 verilib və 2 vur 20 də bərabər olacaq 40-a. Cavab 40 edəcək. Sonra 24-ə baxaq. Torbada 5 ağ, 5 ağ, 6 qırmızı və 10 yaşıl kürəcik var. Torbadan çıxarılan ilk kürəcik ağdır. Ağdan biri çıxarıldı, qaldı 4 dənə ağ. Təsadüfən çıxarılan növbəti kürəcəyin ağ və ya yaşıl olmasının hadisəsinin ehtimalını tapın. Bu zaman biz ya deyir ağ olsun ya da yaşıl olsun. Bu zaman biz hər birinin ayrı-ayrılıqda ehtimalını tapıb toplayacaq. Yəni, ümumiyyətlə nə qədər mümkün halların sayı neçədir? Biri çıxdı. Ağlardan biri getdi. 4, 6, 20. Mümkün halların sayı 20-dir. Əlverişli halların sayı da verişli. İndi ağ kürəcəyin çıxmasının əlverişli hallarının sayı 20-də 4. Yaşıl kürəcəyin çıxmasının əlverişli hallarının sayı 20-də 10-dur. Yəni biz də bunları toplayırıq. Olur. 20-də 14. Bu da bərabərdir 2 yıxsa gedəndə 10-da 7. Yəni 0.10-da 7 alınır. Sonra keçək 25-ciyə. Və sonuncu tapışırığımızdır, yəni misalımızdır. Yazın tənliyim. X kvadrat çıx 7x üstə gəl 5 bərabərdir. 0 tənliyinin kökləri x1 və x2 olarsa,
x2 çıxılsın, bölünsün x1, üstə gəl x1 bölünsün x2 ifadəsinin qiymətini tapın. Bu V teoreminə görə yazacağıq. Biz bilirik ki, çevrilmiş kvadrat tənlikdə V teoreminə görə köklərinin cəmi x işarə ilə x-in əmsalına bərabərdir. Yəni, müsbət 7-yə bərabərdir. Köklərin hasılı isə sərbəst həddə bərabərdir, yəni 5-ə. İndi bax, bunlardan istifadə edərək biz yazacaq. Bunu sadələşdirək. Ortaq məxrəcə gətirsə x1, x2 olur və x2-nin kvadratı üstə gəlsin x1-in kvadratı. X1 vur x2 bərabərdir 5. Buradan da x2-nin kvadratı üstə gəl x1-in kvadratını biz belə yazaq. X2 çıxız, üstə gəl x1-in kvadratı çıxılsın. 2, x1, x2. Bu müxtəsər vurma düsturlarında belə bir düstur var. Sonra aşağıda 5 yazdım. X2 üstə gəl x1-in kvadratı, yəni 7-nin kvadratı edəcək. Çıxılsın, 2 vurulsun. X1, x2-imiz də edir 5. 2 vur 5. Yəni 49 çıxılsın 10, bölünsün 5. 39 bölünsün 5. Bu isə bərabərdir 6 tam, 5-də daha düzü 7 tam, 5-də 4. Yəni 7 tam onda 8. Deməli, uşaqlar, bu burada bitdi. Bunu bitirdik. Deyəkən, bu testi. İndi çalışacağım növbəti dəfədə sınaqları əlavə edim ki, imtihana qədər siz bunlara baxa biləsiniz. Oldu, gələn videolarda görüşənə qədər hələlik.